Bugünün ARB'nin efirinde yeni layihə yayma başlayır. Yarımada realite şousu macera ve kazanc axtarışında olanlar için əla fürsət olacak. Yarımadaya ayaq bastığınız anda anlayacaksınız ki, burada mübarizə aparmaq o kadar da asan başa gelmeyecek. Ona göre de işe, mühitə ayaq uydurmağa çalışmaqdan başlamaq lazımdır. Həftə içi hər gün 1 saat yayımlanacaq realite şouda iştirakçılar cütlü şəklində, ər-arvad, nişanlı veya sevgili ola bilərlər. Xəstəlikdə, sağlıqda, yaxşı gündə, pis gündə 6 cütlü burada mübarizə aparacaq. Yeni layihənin əvvəlki firma layihəsindən fərqi təkcə bu deyil. Burada yarımadanın sahibi olacaq və iştirakçılar da tapşırıqları məhz ondan alacaqlar. Görülən işin müqabilində hər bir iştirakçıya 15 manat veriləcək. Gündəlik tapşırığı layiqincə yerinə yetirməyən bir cütlü isə zəhmət haqqından məhrum olacaq. Cəzalarımız da var, gündəlik pul mükafatlarımız da var, həftəlik gəzintilərimiz də var. Güzəşlərimiz də var, uduşlarımız da var, prizlərimiz də var, hər bir şey var burada. Mənzərə əsrarəngizdir, ilk baxışdan hər şey qaydasında görünür, amma reality show-nun qaydalarına hər cütlük tab gətirə bilməyəcək. Sözün açığı çox çətin oldu. Yəni, mən fikirləşirdim ki, bura gəlib 1 saat, 2 saat işləyib, sonra istirahat edəcəm. Amma gördüm ki, gün ərzində ən azı iş çətinliyi hələ ki öyrəşməmişəm deyə gündə 6-7 saat işləyirəm. Sosial şəbəkədən uzaq olmaq istədim. Ümumiyyətlə, sivil həyatdan uzaq olmaq istədim. Yəni, belə bir verilişə qatıldım. Ondakı tarixlə qatıldım, ikinci yarımla. Ona görə yəni, bura mənə ləzzət edir açığı. Onların həyatında hər şey qaydasındaydı. Ta ki, yarımadaya qatılana qədər. Bundan sonra isə hər şey daha çətin olacaq. İşləməyə alışdırmaq, tabiəçiliyə alışdırmaq, nizam intizama alışdırmaq, pis vərdişlərdən uzaqlaşdırmaq. Demək olar ki, asan heç nə yoxdur. Yarımada da hər cütlüyün ay ərzində 900 manat pul qazanma imkanı var. İştirakçılara ödənilən puldan əlavə onlar çəkdikləri zəhmətin bəhrəsini də götürə biləcək. Kənd təsərrüfatı işləri ilə məşğul olan cütlüklər malqaranın süd qatığından, toyuq cücənin ət yumurtasından, hətta əkin biçindən belə gəlir əldə edəcəklər ki, bu da təsərrüfatın genişlənməsinə sərf olunacaq. Onlara nə ərzaq, nə də yemək veriləcək. Bir sözlə yarımada əsl mübarizə meydanı olacaq. Sevda Rəsulqızı, Raqif Cəfərov, Şəki.